Dinara görə bugün saat 12 radələrindən Sabah Partiyası qarargahı qarşısında dönərarası vətəndaşlarının aksiyası keçirdi. Nə aksiya idi? Nə ilə bağlı idi? Yəni, bu aksiya hakimiyyət tərəfindən öyrədilmiş bir qrup gəncin aksiyası idi və əvvəlcədən hazırlanmış plakatlar, yazılar və polisin post-patrol xidmətinin müşayiəti ilə gəlib müsavatın qarşısında piket elədilər və hadisədən 5-10 dəqiqə əvvəl artıq bizim məlumatımız oldu ki, belə bir hakimiyyət aksiya təşkil edir. Çünki ondan əvvəl artıq bütün televiziyaların reportyorları artıq müsavatın qərargahının ətrafında dolaşmaqdaydı. Ona görə biz 102 xidmətinə də bu haqda müsavatın əməkdaşları məlumat verdilər və yığılışdılar burada öz qabiliyyətlərinə uyğun olaraq öyrətdikləri şəkildə şüarlar səsləndirdilər və piketin sonuna yaxın polis əməkdaşları gəldilər və dağıtdılar güya. Dağılışın dedilər, onlar da dağılışdılar. Ən gülməlisi odur ki, hakimiyyət nümayəndələri indi deməli, məlumat yayıb ki, belə bir piket olub, icazəsiz piket. Polis piketi dağıdıb və 3 nəfər də əməkdaşı, bu piketin 3 nəfər əməkdaşı tutulub, saxlandı. Yəni, tələbləri müxtəlif formada səsləndirirdilər. Bizi ermənilərlə iş birliyində günahlandırırdılar. İsaqəmbərin ünvanına, Müsavat Partiyasının ünvanına, Ərkəlinin ünvanına səsləndirirdilər şüarlar. Və bununla bağlı biz bəyanat qəbul eləmişik. Bu bəyanatı istəyirsiniz diqqətinizə çatdırım. Bugün özlərini Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının təmsilçisi kimi qələmə verən 20-30 nəfərlik bir qrup şəxs Müsavat Partiyasının qərargahı qarşısında piket keçiriblər. Qərargaha bir yol patrol xidməti və bir post patrol xidməti maşınlarının müşayiəti ilə gələn dəstə Müsavat Partiyasının, onun başqanı isə Qəmbərin, AXCP sədri Əli Kərbinin əleyhinə şüarlar səsləndiriblər. Piket icazəsiz olduğu üçün partiya qərargahından 102 xidmətinə xəbərdarlıq edilib. Aksiya sona çatarkən bir neçə polis maşını qərargahın qarşısına gəlib və piketçilərə dağılmağı təklif ediblər. Piketçilər dağılışıb və aksiya insidentsiz keçib. Müsavat Partiyası piketin hakimiyyət tərəfindən təşkil edildiyini və orada iştirak edənlərin xüsusi öyrədilmiş şəxslər olduğunu bəyan edir. Hələ aksiyanın başlanmasına 15-20 dəqiqə qalmış demək olar ki, bütün televiziya kanallarının, çəkiliş qruplarının, partiya qərargahının ətrafında dolanması, piketçilərin polis maşınlarının müşayiəti ilə qərargaha yaxınlaşması bunu təsdiq edir. Partiya hakimiyyətdən bu cür ucuz oyunlara, siyasi məsələlərə son qoymağı tələb edir və bildirir ki, bu cür vasitələrlə xalqın diqqətini ölkənin əsas problemlərindən yayındırmaq mümkün olmayacaq.